sohbete alimin, aspirantın bura dəvət olunmasını mən çox yüksək dəyərləndirirəm və bunu bizim Manas Universitetinin Azərbaycana, Azərbaycanın böyük yazarına, ümumiyyətlə türk dünyasına rəğbətinin ifadəsi kimi qəbul edirəm. 16 əsrdə dünyada 3 böyük yazar var. Dramaturgiyada Shakespeare, nəsrdə Cervantes, poeziyada Füzuli. Bu mənim özümün qənaətimdir. Shakespeare-i də, Cervantes-i də bütün dünya qəbul edir. Ancaq Füzuli də dünya səviyyəsində qəbul olmalıdır. Təəssüf ki, bizim hələ bu sahədə görməli işlərimiz çoxdur. Çox işlər görmüşük, o işlər gedir. Amma hələlik bütün dünyanın Füzulini tanıyana qədər bizim bu missiyamızı davam eləməyə böyük ehtiyac var. Yəni, mənim fikrimcə, nəsimisiz Füzuli o miqyasda ola bilməzdi. Ümumiyyətlə, mənim fikrimcə, ümumiyyətlə bu hamının fikridir, bütün intiba dövrü, hər tərəfli öyrənilməlidir. Türk dünyasının böyük yazarları, böyük mədəniyyət xadimləri, böyük alimləri, böyük fikir sahibləri, onların yaradıcılığı bir daha nəzərdən keçirilməlidir, öyrənilməlidir və dünyaya təqdim olunmalıdır. Son 50 ildə Nəsiminin dünya tanıdılması istiqamətində çox böyük işlər görülür və burada bütün türk xalqlarının xidmətlərini qeyd eləmək lazımdır, yalnız Azərbaycanı yox, bütün türk dünyasının xidmətlərini qeyd eləmək lazımdır. Və bu yıl Sayın Qocagildi bəy söylədiyi kimi Türksoy bu ili, Nəsimi ili elan edib, eyni zamanda Azərbaycanda da Cumhurbaşqanı səviyyəsində onun müvafiq sərəncamı ilə Nəsimi ili elan edilibdir. Buna görə çox böyük təsirlər keçirilir, yalnız Azərbaycanda yox, Azərbaycan da. Ancaq Nəsimi elə böyük bir yazardır ki, elə böyük bir fikir sahibidir ki, elə böyük bir mütəfəkkirdir ki, onu yalnız yübləyədən yübləyə yox, həmişə onu öyrənmək lazımdır və bizim hamımızın misiyamız onu dünyaya təqdim eləmək lazımdır. Türkçə üçün Türk UNESCO-su ifadəsi də kullanılıyor. Bunun təməlində Türksoyun Türk dünyasını eğitim, bilim, kültür alanında önce birbirini anlamak, tanımak, sonra bütün dünyaya Türk dünyasının bu büyük zenginliğini tanıtmak üzere çıkmış olduğu bu kutlu yoldaki başarılarından dolayı çok takdir ediyor ve tebrik ediyoruz. Manas Üniversitemiz de esas itibariyle kendi alanında Türk dünyasının buluşma noktası olarak kurulmuş bir üniversitedir. Dolayısıyla biz de Türk dünyası için kendi alanımızda her faaliyette bulunmayı ve bu faaliyetlerde bütün bilinçliğimizde katkıda bulunmayı bir görev sahibiz. Bugüne kadar Türksoy'da pek çok faaliyeti birlikte yaptık ve hepsinden de son derece büyük faydada istihsal oldu. Türksoy her yıl bir konuyu seçerek ve o konunun önde gelmiş, öne çıkmış şahsiyetlerini öncelikle kendi dünyamıza tanıtması, sonra da dünyaya tanıtması fevkalade önem ifade ediyor. Huzuri gibi pek çok sanatçı ve edebiyatçımız var. Bizim meselemiz bu zengin büyük Türk medeniyetini, Türk İslam medeniyetini önce anlamak, sonra dünyaya tanıtmaktır. Hiç unutmayalım ki bizim kültürümüzde ve medeniyetimizde bir şiirin belki de bir kıtası bile bir ömürde ancak biriktirilecek kadar birikimin bir eseri olarak ortaya çıkmıştır.
Bütün mesele bunu unutmadan yeni nesillere aktarabilmektedir. Şahsiyetimizi ancak böyle bulacağız. Şahsiyetimizi ancak böyle inşa edeceğiz. Bu vesileyle Tüfloy'un bu sene Azerbaycan'dan büyük şair Nesimi'yi ve Türkiye'den de yine halk aşığı, biz ona aşık diyoruz, Ozan da deniyor. Ama halk aşığı, Aşık Veysel'i seçmiş olması son derece isabetli olmuştur. Gerçekten Kırgızistan Türkiye Manas Üniversitesi, Türk dünyasının gençler bir eğitim, bilim, kültür merkezi seviyesine gelip daha ileriye gidiyoruz. Kırgızistan'ın da Türk dünyasına katkılarını veren büyük insanlarımızı da dünyaya tanıtıyorum. Biz de diğer Türk akraba toplulukları, Türk devletlerinin insanlarını tanıyoruz. Bu gençlere gerek derse, çünkü bizim geleceğimiz gençler. İnsanlar doğururlar, sonra hayattan köçürler, ancak onlar öz yaratıklarıyla, emelleriyle dünyada kalırlar. Ama öyle insanlar var ki, onlar zaman zaman yeniden doğururlar. Mənə elə gəlir ki, İmadəddin Nəsimi də belə bir insandır. O məsələnin kitabxanasına bağışlayayım. Bu, bizim Cumhur Başkanının 2004-cü ildə keçirilən bu sözsüz ki, Fikret Əmirovun Nəsimi dastanı yazıbdır musiqiyə, onun bir əsəridir. Bu da bizim Milli Kütüphane haqqında çap olunmuş 3 dildə kitabdır. Onu da sizə təqdim edirəm. Mən elə gəlir ki, sizin kitabxananızın fondunda bu öz yerini tutacaqdır. Bir daha hamınıza təşəkkür edirəm. Sağ olun. Büyük Türk dünyası kültür ve sanat adamlarının, şahsiyetlerinin adına hitap edilmiş illerle beraber bu yıl Aşık Veysel'in doğumunun 125. yıl münasebetiyle Aşık Veysel yılı ve Büyük Azerbaycan şairi Nesimi'nin doğumunu 650. yılıyla Nesimi yılı ilan ettik. Amacımız bu büyük şahsiyetlerimizi ülkesinin dışında kardeş ülkelerde ilk önce tanıtmak. Şimdi bizim birkaç arkadaşlarımız da bir əsəydim dağdan əsən yelinə, bir açaydım bağda bitən gülünə, görüşəydim ayrı düşən elinə, bir görəydim ayrılığı kim saldı, ölkəmizdə kim qırıldı, kim qaldı. Tanrıya çox şükür olsun ki, ayrılığı salanlar aradan qalxdı. İmadəddin Nəsiminin yaradıcılığını bir sözlə ifadə eləmək mümkün olsa, deyərik ki, İmadəddin Nəsimi bir insan aşığıdır.